339. gün. Rusya Ukraynanın itkilərini açıqladı. Ölkə Azaxaraza istinadla xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Igor Konashenkov deyib. Xüsusi əməliyyatın başladığı gündən indiyə qədər düşmənin 381 təyyarəsi, 204 helikopteri, 2976 puası, 402 zenit raket kompleksi, 7656 tank və digər zirehli texnikası, 992 reaktiv yayılım ateş sistemi, 3944 artilleriya və mina atanı, 8198 xüsusi hərbi avtomobil texnikası məhv edilib, deyə o bildirib. ABŞ-ın silah satışı 2022-ci ildə təxminən 50% artıb. Axaraz xəbər verir ki, bu barədə Müdafiə və Təhlükəsizlik sahəsində Əməkdaşlıq Agentliyi məlumat yayıb. Bunun Ukraynadakı müharibə Çinin uzaq şərqdə agresiv siyasəti ilə əlaqədar olduğu deyilir. Bildirilib ki, 2022-ci maliyyə ilində ABŞ-da təxminən 52 milyard dollar dəyərində silah satılıb. 2021-ci ildə isə bu rəqəm 35 milyard dollar civarında idi. Biz bunu tərəfdaşlarımızın və müttəfiqlərimizin böyük güc rəqabəti dövrünə qayıtdığımızı dərk etməsi ilə əlaqələndiririk. Onlar Ukraynada nə baş verdiyini görürlər. Məsələn, Mərkəzi Avropa ölkələri Ukrayna ordusu üçün yaxşı işləyən eyni aktivlərdən bəzilərini əldə etməyə və öz imkanlarını artırmağa çalışır. Müttəfiqlər Çinə baxır və öz imkanlarını artırmalı olduqlarını düşünürlər, deyə direktor James Hush bildirib. Direktor əlavə edib ki, bu artım təkcə müdafiə imkanlarını genişləndirmək istəyən ölkələrlə deyil, həm də təhlükəsizlik tədbirlərini modernləşdirmək istəyən mövcud tərəfdaşlarla bağlıdır. Ağır texnikanın ötürülməsi gecikmələrlə baş tuta bilər. Ukrayna ümumilikdə 321 xarici tank ala bilər. Ayna xəbər verir ki, bunu Ukraynanın Fransadakı səfiri Vadim Omelchenko BFM telekanalının efirində deyib. Deyə bilərəm ki, bir sıra ölkələr Ukraynaya 321 ağır tank tədarükü ilə bağlı razılıqlarını rəsmən təsdiqləyib, Omelchenko bildirib. Eyni zamanda o, ağır texnikanın ötürülməsinin gecikmələrlə baş tuta biləcəyini etiraf edib. Səfir vurğulayıb ki, Kiyev bu yardıma mümkün qədər tez ehtiyac duyur. Ukrayna qərb ölkələrindən aviasiya texnikası və uzaq mənzilli raketlər istəyib. Modernas xəbər verir ki, bunu Ukrayna Prezident Ofisinin rəhbərinin müşaviri Mikhail Podolyak Dom telekanalına müsahibəsində bildirib. Onun sözlərinə görə, raket və texnikanın alınması üçün qərb ölkələri ilə dinamik danışıqlar aparılır. Qeyd edək ki, Ukrayna Prezidenti Volodymyr Zelenski NATO-ya müasir döyüş təyyarələri və uzaq mənzilli raketlər göndərməsi üçün müraciət edib.